gəyə. Bu mövzuya qayıdacağıq. Qardaş sual verir ki, bəs Həzrəti Muaviyyənin Sifin, Sifin döyüşündə Quranın necələrə tax taxması deyə bir şey olub həqiqətən? Hə, bu olmuşdur. Bu var tarix kitablarında mövcuddur. Yəni, eee, ümumiyyətlə, ümumiyyətlə bu məsələni bəyan etmək üçün birincisi Biz bilməliyik ki istər e, Şam valisi Muaviya olsun, istər e, başqa, yəni Həzrəti Ayşə radiyallahu anha, Taliha bin Ubeydullah və Zubeyr, əz-Zubeyr bin el-Əwwam və başqaları, hansılar ki, Bəsrədə yəni Sıffin döyüşündən öncə Cəmel döyüşü oldu o döyüşlərdə oldular. Onların heç birinin niyyəti Əliyə qarşı çıxmaq değildi. Yəni ana məqsəd bu değildi. Ana məqsəd, yəni bu mühim məsələdir. Bu çünki bunu biz biz düzgün götürməliyik. Düzgün qav qavramalıyıq. Düzgün başa düşməliyik ki, e, sonrakı mərhələdə Nəyin nə olduğu aydın olsun. Yəni onların hədəfi Xəlifə Osmanın qatillərinin cəzalandırılması idi. Çünki Xəlifə Osman, yəni baxın, müsəlmanların xəlifəsi zülm ilə öldürüldü. Haram bir gündə Zilhicca ayının 12-sində təşriq günləri adlanır həmin günlər. Yəni həcc mərasiminin təşriq günlərindən sayılır. Haram bir ayda ki, Zil-Hicce ayı haram aylardandır. Və haram bir bölgədə, yəni Mədinədə harameyinndən biridir. İki, yəni 2 2 haram bölgədən biridir Mədinə. Müslümanların xəlifəsi öldürüldü, şəhid edildi. Elbette ki haksız yere öldürülmüş bir sıradan bir şahsın bakın sıradan bir şahsın yakınlarının onun kanını talep etmeyi hakkı vermiştir Allah Teala. Yani böyle bir hak var mı şeriatça? Elbette ki var. Yani bir adam misal için Ənə yəni, söhbət sıradan bir adamdan gedir, lakin öldürülən adam kim idi? Müslümanların xəlifəsi idi. Sıradan bir adam deyildi. Müslümanlar başsız qoyuldu. Bu böyük bir olay idi. Və əgər bir adam haqsız yerə öldürülübsə, onun yaxınlarına onun qatillərinin cəzalandırılmasını tələb etmək haqqı vardır. Bu Allahın verdiyi haqqdır. Buna görə kimsə qınana bilməz. Birinci bunu bilməliyik. Çünki bunu bilsək növbəti məsələlərdə düzgün qərara varacaq. Məsələn isə Hz. Ayşə və ya Tələha və ya Zübeyr kimi sahabelərin, isə Muaviyənin Əli ibn Əbi Talib və ya Kufəlilərdən bəzi tələblərinin olmasını məsələn Şiələr yanlış yozurlar, yanlış təqdim edirlər məsələni. Ona görə də birinci bundan başlamaq lazımdır ki, müsəlmanların xəlifəsi haqsız yerə haram bir gündə, haram bir ayda ve haram bir yerde katil edilmişti. Ve Allah-u Teala halifenin yani Osman'ın Osman, Osman ibn Affan Zinnureyn radıyallahu anhunun yakınlarına hak vermişti ki veya ümumen haksız yere öldürülenlerin yakınlarına hak vermiştir ki qatillərin cəzalandırılmasını tələb etmək hüquqları vardır. Və bu bir haqsızlıq deyil. Bu bir şəriətin pozulması deyil. Yəni bunu belə qəbul edəcəyik. Bunu belə qəbul etməliyik. Ona görə də, ona görə də istər Muaviya rəziyallahu anhu, istər o birlər, yəni sadəcə istəyirdilər ki, yəni Həzrət Ayşə bəsrəyə gəlmədi ki əli ilə döyüşsün və ya savaşsın. Lakin gəldi ki görüşsün və tələblərini irəli sürsün ki Allahın haqqı Quranda Əli İsra surəsi 33-cü ayədə bəyan olunur. 33-cü ayədə Tərcüməsini oxuyacağam, ərəbcəsini deməyəcəm ki, hər kəsəm bilsin yəni. Yəni Məviyə və Ayşənin və Tələhanın və Zübeyrın Osmanın qanını tələb etmək, yəni qatillərinin cəzalandırılmasını tələb etmək haqqı var idi. Və bu haqq Quranla təsbitdir, sabitdir yəni. Nadir Allah subhanə və təala Allah'ın haram buyurduğu cana haksız yere kastetmeyin. Onu yalnız ve yalnız büyük bir günah işledikte, meselen iman getirdiğinden sonra küf küfre düştükte, yahut zinakarlık ettikte öldürmek olar. Haksız yere öldürülen mezlum bir şahsın sahibine, yani velisine veya varisine katil barəsində bir ihtiyar verdik. Bak bir seçim verdik. Hak verdik yani. Yani Allah-u Teala haksız yere öldürülen adamın yakınlarına hak vermiştir. Bu hakkı hiç kim kaldırabilmez. Onların böyle bir hakkı vardır. A de e, öldürülen adam halife idi bakın sıradan bir adam değildi bu çok mü mü mühimdi yani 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 birileri gelecek müslümanların halifesini haram bir günde haram bir ayda haram bir yerde öldürecek ve müslümanlar bunun hakkını talep etmeyecek yani böyle bir şey olur mu yani? Yani müsaade tekse yani söhbet yani e, Muaviye'den veya Ayşe'den ve gayrilerinden gitmiyor. Ümümen bütün Müslümanlar öl, haksız yere öldürülmüş halifenin hakkını talep etmeyi hakkına sahiplerler. Bu çok mühimdi. Çünkü bunu biz Quran ayəsi ilə sabit olduğunu bilsək, biz artıq qarşı tərəfi, yəni Muavi yəni və ya Hzrət Ayşənin və qeyrilərinin Hzrət Əlinin xilafətinə qarşı çıxmaq üçün həmələ yap yapmadıkları aydın olar. Yəni Muaviyənin hədəfi o değildi ki, Əlini devirib onun yerinə keçsin. Belə bir istəyi də yox idi. Məktub göndərir Muaviya. Deyir mən bilirəm ki sən məndən əfsəlsən və xəlifəlik üçün daha haqq sahibisən. Və ümumiyyətlə, iniyyətlə qardaşlar, Əl, yəni Əli ibn Əbi Talibin xəlifəliyi məsələsi o dövrdə tartışma konusu değildi. Tartışma mövzusu değildi. Problem, yəni Osmanın qatillərinin cəzalandırılması idi. Və baxışlar fərq, fərqli idi. Muaviə Əzrət Ayşə rədiyallahu anhuma o görüşdə idi ki, Osmanın o rəydə idilər ki, Osmanın qatilləri dərhal cəzalandırılmalıdır dərhal cəzalandırılmalıdır ki niyə görə ki bu məsələ infialə səbəb olmasın. Yəni gələcəkdə də müsəlmanlar arasında olan xəlifələrin öldürülməsi üçün bir bir president təşkil etməsin. Bir nümunə təşkil etməsin. Yəni ona görə sərt şəkildə Qatilərin cəzalandırılmasını istəyirdilər və qatillər harda idi? Qatillər Əlinin dəstəsində idilər. Baxın. Bütün bunlar nəzərə alınmalıdır. O, o daşlar, o parçalar, hissələr nəzərə alınmalıdır hökm verərkən. Osmanın qatilləri Əlinin dəstəsində idilər. Küfədə idilər. Və Əli o görüşdə idi ki, Əli ibn Əbi Talib rəziyallahu anh o görüşdə idi ki bu məsələnin bu hökmün, yəni cəzalandırılma hökmünün, qatillərin cəzalandırılması hökmünün dərhal icra edilməsi daha böyük fitnəyə səbəb ola bilərdi. Hətta o adamların tərəfdarları, o liderlərin tərəfdarları var idi. Onlar bir isyan çıxara bilərdilər. Və bu səbəbdən də Əli ibn Əbi Təlib cəzalandırılmanın təxirə salınması görüşündə idi. Ümummən cəzalandırılmanı inkar etmirdi. Qəbul edirdi ki, onlar cəzalandırılmalıdırlar. Çünki yəni şəriət bunu tələb edir. Lakin məsləhət üçün məsləhət üçün qatillərin cəzalandırılmasının təxirə salınması görüşündə idi. Daha münasib bir zamana qədər təxirə salınması görüşündə idi. Və bu bu görüşə görə baxın, əhlis sünnə Əl, əlinin görüşünü ittiham etmir. Bu mühümdür, baxın. Əhlis sünnə alimləri Əlinin mövqeyini də məsləhət üçün olduğunu bilirlər və bu səbəbdən də bunu anlayıırlar. Bunu qəbul edirlər. Bu, ona görə də Əlini ittiham etmirlər. Baxın. Əhlis sünnə Əlinin Osman'ın katillerini dərhal cəzalandırmaması, cəzalandırmamasını anlayışla qarşılayırlar və Əliyə heç bir ittiham və sərə irəli sürmürlər. Və bu da mühümdür. Necə ki Allah Rəsulu dedi ki Ərəb cəzirəsində yarmadasında iki din bir yerdə bərqərar olmaz. Bu səbəbdən yahudiləri və nəsraniləri Ərəb yarımadasından çıxarın. Allah Rəsululu bunu dedi, lakin tətbiq etmədi. Tətbiq edilməsini daha münasib daha münasib zamana qədər təxirə saldı, baxın. Daha münasib zamana qədər təxirə saldı. Və Ömər ibn Xəttab rəziyallahu anhu ikinci xalifənin zamanında münasib olan şərait, necə deyirlər, yetişdi. Və Ömər ibn Xattab Yahudiləri və Nəsranilərə, Nəsraniləri Ərəb cəzələsindən kənara çıxartdı. Kənara çıxartdı. Onları belə deyə də sürgün etdi artıq oradan. Bu səbəbdən də Əhlüssünnə əlini ittiham etmir, baxın. Niyə görə? anlayışla qarşılayırlar. Niyə görə? Çünki Əli bunu məsləhət üçün edirdi. Əli bunu məsləhət üçün edədi və bu mühümdür. Yəni Əlinin də bunu məsləhət üçün təxirə salmasının səbəbləri var idi və bu səbəblər ciddi səbəblərdir. Lakin lakin əlbəttə ki hər anın bir görüşünün olması E, yəni tərəfləri bir yerə gətirib barışdırmaq və s. etmək imkanı o vaxtda yox idi. Elə bir durum, elə bir abu hava, aura mövcud idi ki, hər kəsən özünü haqlı sayırdı və hər kəsən də özünün mövqeyinin e, belədə bərqrar edilməsi üçün, yerinə yetirilməsi üçün çalışırdı. Və belə bir mühitdə əlbəttə ki 2 dənə döyüş oldu ki bunun bir, birincisi Cəməl döyüşüdür, hansı ki Cəməl döyüşünün baş verməsinin səbəbkarları da Osmanın qatilləri idi. Və ya Osmanın qətlində hans hansısısa bir cürə iştirak edənlər idi. Ki nə zaman ki Ali ibn Abi Talib 12 minlik qoşunla Kufədən çıxıb Bəsrəyə tərəf qoşunla yeridiyi zaman bunun xəbəri gəlib Bəsrəyə çatdığı zaman Bəsrə cəmaati də başladı qoşun yığmağa və hamısı and içdilər ki Allah Rəsulullah sallallahu əleyhi və səlləm-in zəvcəsi Ayşe, möminlərin anası, Ayşe radiyallahu anha-nı və başqalarını müdafiə edəcəklər. Və qərarı alındı ki, Bəsrə müdafiə üçün yararlı bir istehkama malik olmadığı üçün və şəhərdə dağıntı olmaması üçün savaş nəticəsində çıxsınlar. Bəşrənin qırağına, kənarına və orada kamp qursunlar. Belə bir qərara vardılar. Və Əli ibn Əbi Talibin qoşunu da gəlib, həmin kampun yaxınlığında kamp qurdu, bir qərargah qurdu. Və həmin gözlədilər səbahi, gözlədilər səbahi ki, səhər açılsın və İki tərəf görüş görüş keçirsin və razılıq əldə olsun. Yəni bir görüşdən bir nəticə nə hasil olacaqsa, o hasil olsun. Və bu əsnada həmin gecə həmin o Osmanın qətlində olanlar, əli olanlar, onlar toplandılar, bir yığıncaq keçirdilər. Və dedilər ki, razılığa gəldilər, dedilər ki, biz bu gecə, bu gecə bizim gecəmizdir əyyar dedi bu iki qoşun sabahə bu cürdə çıxsalar onlar anlaşacaqlar və bizi cəzalandıracaqlar ona görə də biz elə eləməliyik ki bu iki qoşun arasında savaş çıxsın və gəlirlər gizlicə yaxınlaşırlar bəsrəllərin çadırlarına tərəf və qılıncıları daduşu oxları odu ilə yandırıb atırlar çadırlara tərəf. Və o dövrdə də belə bir adət var idi ki, gecə vaxtı savaş olmazdı. Savaş yalnız günüz olurdu. Yalnız günüz olurdu. Və hətta hava qaralmağa yaxın savaş dayandırılırdı. Yəni belə bir adət var idi. Savaş dayandırılırdı və hər kəsən e, keçirdi, necə deyirlər öz kamplarına. Və e, ölüləri götürürdülər döyüş meydanından, yaralıları götürürdülər və s. Yəni belə bir e, adət var idi. Və gecə ümumiyyətlə heç kim dalaşmazdı. Və o cür nə hücum etdilər. Yəni oxları yandırıb atdılar Bəsrəllərin çadırlarına tərəf və nə qədər adam öldürdülər, yandırdılar çadırları, təxribat e, təxrib elədilər, yəni xarab etdilər bəzi əşyalarını və s. və qarşı tərəfi artıq eee necə deyərlər, e, yəni iki obru, obru tərəf obru tərəfə qarşı bir nifrət oyatdılar. Artıq bu iki qoşunun danışıb bir razılığa gəlməsi mümkün olmadı. Və səhərə çıxdıqları zaman artıq eee bir-birlərinə qarşı e, heç bir razılıq e, yəni əldə edilməsi mümkün olmadı və ona görə də eee hava işıqlaşandan sonra savaş başladı və təxminən zöhrün vaxtına yaxın eee Müharibə bitdi, belə deyilir, savaş bitdi və Əlinin qoşunu qalib gəldi. Təxminən 150 nəfər o döyüşdə e, vəfat etdi, şəhid oldu və s. Və həmçinin həmçinin döyüş meydanında toplandıkları zaman o döyüşçülərin arasında Zu Əz-Zübeyr ibn Əlavvam da var idi. Və Əli ibn Əbiləlb Zubeyri gördüyü zaman ona xitab elədi. Dedi: "Ey Zubeyr, yadıva gəlir, biz bir məsələdə mübahisə edirdik. Allah Rəsulu bizim yanımıza gəldi və sənə dedi ki: "Ey Zubeyr, bir gün gələcək Əli ibn Əbi Taliblə Əli ibn Əbi Talib başqa bir qoşunda, sən də başqa bir qoşunda üz üzə gələcəksiniz döyüş üçün. O gün gəldiyi zaman sən döyüşmə. O qoşunu tərk et. Ey Zübeyr. Çünki Zübeyr Peyğəmbər sallallahu əleyhi və səlləmin xalası oğlu idi. Əz-Zübeyr Peyğəmbər sallallahu əleyhi və səlləm-in xalası oğlu idi, baxın. Dedi Əz-Zübeyr, o gün gəldiyi zaman sən dedi döyüşmə, sən o döyüşü dedi tərk elə. Və Əli ibn Əbi Talib xitab elədi Zübeyrə dedi, ey Zübeyr. Bax bu gün o gündür. Allah Rəsululu demişdi sənə. Yadına gəlir? Dedi Harry yadıma gelir. böyle yadıma gelir. Dedi ne yiyeceksen, dövüşeceksen bizimle. Dedi yok. terk edeceğim dövüşü. Allah Resulü'nün dediğini eleyeceğim. Allahu Akbar. Ve atını sürdü ve koşundan çıktı ve çıktı gitti. və Əlinin qoşunundan bir nəfər onu başladı təqib etməyə. Və Zubeyr atını sürdü, o da atını sürdü, getdi bir vadidə yetişdi və döyüşdülər. Və həmin o Əlinin dəstəsindən gedən şəxs Əz-Zubeyri öldürdü. Şehit etti Ve e, Kılıncını aldı Kılıncını aldı Ve sevine sevine Elinin yanına geldi Artık savaş, savaş bitmişti Artık savaş bitmişti Geldi sevine sevine Ve Dahil oldu Elinin yanına Və Əli dedi ki: "Ey Əli, mücüzəmi istəram." Dedi nə olub? Dedi: "Zubeyrə öldürdüm. Bu da onun qılıncıdır. Sənin üçün gətirmişəm." Və buna işidən Əli ibn Əbi Talib ona cavab verdi ki: Dedi: "Bir gün Allah Rəsulu mənə dedi ki: "Ey Əli, Zubeyr'in qatilini cehennəmle müjdələ. Allahu akbar. Dedi bir gün dedi Zübeyr'in katili deyirsənə müjdə ilə gələcək. Ey Ali. O gəldiyi zaman onu cəhənnəmle müjdələrə. Və Əli e, ibn Əlib Talib ağladı Zübeyr üçün. Və hətta Übeydullah bin Ziyad hansı ki ə hədəfə göndərilməyən bir oxu ilə vuruldu. Yəni belə deyidə istiqamət bəlli olmayan kimsə atmışdı. O ox gəldi Ubeydullaha dəydi, yəni Təlhaya dəydi daha dərsi, Təlhə ibn Ubeydullaha və döyüş bitəndən sonra Təlhə artıq vəfat etmişdi və Əli ibn Əbi Talib ağlıya ağlıya Telhanı gəldi, cəsədini üzündən öpdü dedi: "Ey Telha" dedi. "Kaş ki dedi mən 20 il bundan qabaq öləydim və bu günü görməyəydim. Kaş ki deyir 20 il bundan qabaq öləydim və bu günü görməyəydim və cənazə namazına durur Əli ibn Əbi Talib radiyallahu anhu və cənazə namazını qılır. Və bundan sonra ehvaricilər istədilər ki, yəni qənimət götürsünlər, hətta Ayşe radiyallahu anha-nı qənimət olaraq götürmək istədilər. Əsdaq fırla Allah Rəsulullah sallallahu əleyhi və səlləmin zövqcəsini kölə olaraq, cariyə olaraq götürmək istədilər. Nə uzu billah. Lakin Əli ibn Əbi Talib buna imkan vermədi və onları bu yol, bu, bu əməldən çəkindirdi və Əişə e, rədiyallahu anha-nı bir karvan ilə karvan tədarükü görüldü və e, onu Məkkəyə yola saldılar. Onu Məkkəyə yola saldılar. Və bax beləncə nəlayılar oldu. Ondan sonra eee böyük bir hüzün yaşandı. Müslümanlar arasında bu bu böyük bir yankı oyatdı. Bu bu olayın, bu hadisənin böyük eee infialə səbəb oldu, baxın. Böyük infialə səbəb oldu. Və ardınca bunun xəbəri gedib şama çatdığı zaman bunun xəbəri gedib şama çatdığı zaman Muaviya bundan qəzəbləndi əlbəttə ki və həmen qoşun hazırlığı əmrini verdi. Və qoşunlar hazırlandı və 75 min qoşun yığıldı. Şam əhlindən 75 min qoşun yığıldı və üzü Kufəyə tərəf qoşun Şamdan çıxdı. Və bunun xəbəri gəlib. Əli ibn Əbi Talibə, yəni Kufəyə çatdığı zaman Kufədən də böyük bir qoşun, 125 minlik bir qoşun toparlandı. 125 minlik qoşun çıxdı və üzü Şam tərəf gəlməyə başladı və gəlib iki qoşun Sifeyin adlanan kəndin yaxınlığında bir açıq sahədə düzənlikdə üzbə-üz gəldilər və bəli o zaman bu olay olmuşdur. O zaman bu olay olmuşdur ki, yəni Muavi rəziyallahu anhu bəli onun qoşununda olanlar Quran-ı Kərimin vərəqlərini eee neizələrinin uclarına keçirərək savaşacaqlarını bəyan edirdilər. Yəni bununla bununla əslində bununla əslində hədəfləri qarşı tərəfin Qur'ana sayğısızlıq etməyəcəyini və savaşmayacağını üçün bunu etmişdilər. Yəni onlar elə düşünmüşdilər ki Qurana sayğı duyulacaq və döyüşməkdən vaz keçiləcək, anlaşılacaq. Yə yəni, bir anlaşmaya varılacaq. Yəni hədəfləri anlaşma olması idi. Ki bir ixtilaf çıxmasın, bir qətləyham olmasın. Və həmin döyüş 3 gün davam etdi və 70 min müsəlman şəhid oldu. 70 min nəfər. Və Peyğəmbər sallallahu əleyhi və səlləm hədis-şərifdə demişdi ki, bir gün olacaq ki, iki müsəlman qoşunu hədəfləri eyni olan iki müsəlman qoşunu bir-bir üz-üz gələcəkdir. Və bir-birlərlə savaşacaqlar və böyük qətliam olacaqdır. və şamlılardan 45 min nəfər şəhid oldu. Şufalılardan 25 min nəfər şəhid oldu. Və belə bu savaşın yankıları hələ indi də davam edir. İndiyanecə müsəlmanlar bunun üzüntüsünü çəkir və bu qiyamətə qədər də gedəcəkdir. Və qiyamətə qədər də davam edəcəkdir. Bu qədər müxtəsar. Və bu əlbəttə ki, böyük bir acı bir olaydır. Amma yəni ümmət bundan da keçməli idi Allahın qədəri olaraq bu cür vakalar, bu cür olaylar olmuşdur. Allahın təqdiri ilə, Allahın qədəri ilə. Və gəlib İmam Əhmədə Əli və Muaviya arasında baş verən hadisəni sorduqları zaman o Əlbəqara surəsi 134-cü ayədir, səhv eləmirəmsə. böyle 134. ayeni okudu Dedi ki Tilka ümmetun kad halat leha kad halat leha ma kasabat ve lakum ma kasabtum ve la tusaluna amma kanu yaamalu Dedi ki onlar bir ümmet idiler. Geldiler keşdiler geldiler ve gittiler sənə sənə qazandığındır o yəni sən nə qazanırsan sənədir və onlar da nə qazanmışlarsa onlardır və səndən onların etdiyi əməl sorulmayacaqdır. Yəni səndən sorulmayacaq ki, onlar onların etdiyi əməl barədə sənin mövqeyin nədir. Bax, Əlbəqara surəsi 134-cü aya. Bunun dəlilidir. Və həmin cemaət də İmam Əhmədin yanını tərk edib getdi və ayəni eşidəndən sonra. Hə, yəni əlbəttə ki hər iki tərəf haqlı idi. Hər iki tərəf haqlı idi. Həm Əli ibn Əbi Talib haqlı idi, şəriətlə baxın. Həm də Maviye və tərəfdarları haqlı idi. Necə olur, haqlı olur. Əli ona görə haqlı idi ki, o xalifə idi və əgər bir dövlətdə hakimə tabe olmayan bir cemaat, toplum varsa, əlbəttə ki, o topluma qarşı müəyyən addımlar atılmalıdır. Nəsihat edilməlidir. İtaatə çağırılmalıdır və sairə-vəsairə və, və sonu da əlbəttə ki, savaşdır. Və savaş nəticəsində deməli, hər iki tərəf haqlıdır. Ona görə də Əhlüsünlə görüşü budur ki, hər iki tərəf haqlıdır, lakin Əli ibn Əbi Talib haqqa daha yaxındır. veya hakkı daha üstündür. Ehl-i sünnə alimlere bunu ikrar ediblər. Ona göre de ehl-i sünnənin mövqeyi ədalət üzerinde qurulub. Xurafat ve mevhumat üzerinde qurulmayıb. Ona göre de ehl-i sünnə alimleri Ali ibn Abi Talib'in haqqa daha üstün, daha yakın olduğunu iqrar edirlər. Birçok çox alimi bunu demişdir. Allah kim buu deməyir ki Muaviye haqsız idi. Çünki Muaviyenin haqlı olduğunu biz qeyd etdiyimiz Əl-İsra surəsi 33-cü aya açıq-aydın bəyan edir. Açıq-aydın bəyan edir. Yəni kimsə çıxıb deyə bilməz ki Muaviye haqsız idi. Ona görə Allah Rəsulullah da Həsən barədə nə dedi? İki mömin qoşunuy, müsəlman qoşunu. Üzbə üz gəldiyi zaman ola bilsin ki, mənim bu oğlum onların arasını islah edəcəkdir. Və elə də oldu. Elə də oldu, yəni. Və Hucurat surəsində Allah Sübhana və Taala nə deyir? Ki, möminlərdən iki tayfa bir-biri ilə savaşarsa, Onların arasını islah edin. Və bu ayənin təfsirində Əl-Hasanul Basri və başqalarından gələn təfsirdə qeyd olunur ki, elə bil ki bu ayə Əli ibn Əbi Talib və Muaviya arasında olan ixtilaf barədə nazil olmuşdur. Allahu Əkbər. Elə bil ki bu ayə Əli ibn Əbi Talib və Ə e, Maavi arasında olan ixtilaf barədən azil olmuşdur. Ba Belənçinə olaylar bucür baş vermişdir və bundan sonra alimlər nəsihət etmişlər hər iki tərəfə ki, bəs də daha qan tökdüz və bu əlbəttə ki, böyük peşmançılığa səbəb olmuşdur razılaşın, razılığa gəlin və e, ə eşalmanların arasını islah edin. Çünki Hucurat surəsi bunu əmr edir. Hucurat surəsi zaten bunu bəyan edir ki arasını islah edin, baxın. Və islah et etdilər və nə oldu? E, Deməli, hər iki tərəfdən nümayəndə təyin olundu. Əli ibn Əbi Talib tərəfdən Əbu Musal Əşari təyin edildi, səhabə. Ə, e, Muaviya tərəfdən də Amr ibn el-As təyin olundu nümayəndə olaraq və onlar Davmətul Cəndal adlanan yerdə görüşdülər və mütarikə, yəni müqavilə imzaladılar. Və belə qərara gəlindi ki, e, yəni Əli ibn Əbi Taleb Kufədə xəlifə olsun və Muaviya də Şamda xəlifə olsun. Və bucür idare edilsin və ixtilaf gedərilsin, daha da böyüməsin. Və bu razlığa qarşı gələn xavaricilər bir dəstə, Əlinin dəstəsindən elə ki bu məsələ e, həll edildi. Əlinin dəstəsindən bir cemaat çıxdı və toparlandılar. Deməli Çufə Küfə yaxınlığında Çufənin 12 kilometrliyində olan Harura, El Harura adlanan kənddə toparlandılar, yığıldılar ora. Onların sayı barədə çeşidli rəqəmlər vardır. Tarix kitablarında onların sayının 6 minndən 12 minə qədər olduğu qeyd olunur. 6 minndən ən azı, ən çoxu da 12 min olduğu qeyd olunur. Və halqaziya belə olduğu zaman artıq onlar nə dedilər? Onlar dedilər ki, artıq həm Əli, həm də Muaviya kafir oldular və kimlər ki, onların tərəfində oldularsa, onların tərəfindədilərsə, onlar da kafir oldular. Və yolu tutdular, yəni Kufədən Şam istiqamətinə gedən yolu kəsdilər belə deyək. Və belə olduğu zaman deməli Əli ibn Əbi Talib müsəlmanları topladı. Yəni öz yaxın əqranlarını topladı və e, məsləhət etdi ki, nə edəyik və qərarı alındı ki, Abdullah ibn Abbası onların yanına göndərsin. Və Abdullah ibn Abbasa da dedi ki, bəs onlar ilə Quran ilə deyil, sünnə ilə danış. Çünki onlar Quranda güclü idilər. Həqiqətən də Peyğəmbər sallallahu əleyhi və səlləm bir hədis şəriftə buyurur ki, eee, yəni bir gün bir gün qənimət bölərkən qəniməti böldüyü zaman biri gəldi və dedi ki, "Bəs ey Məhəmməd, ədalətli ol." belə bir söz dedi. Və bunu eşidən Allah Rəsulullah sallallahu əleyhi və səlləm dedi ki, "Vay olsun sənə." Vay olsun sənə, çünki mən də də Allahın peyğəmbəriyəm dedi. Mən əgər adil olmaramsa kim olar adil? Və Allah rəsulu da deməli o bölge edərkən 3 nəfər var idi o zaman. müşriklər idilər. Lakin ümmə, yəni qəbəillərinin fəzilətliləri idilər. Yəni Allah Rəsulu çox strateji düşünən, fikirləşən bir adam idi, elhamdülillah. Və o qəbilələri islama gətirmək üçün həmin qənimətdən o qə qəni o, o qəbəillərin başçılarına hərəsinə 100 dəvə göndərir. Hansılar ki İslama qarşı sərt mövqeydə idilər. İslama qarşı və Məhəmməd sallallahu əleyhi və səlləmə qarşı sərt mövqeydə idilər. Və Allah Rəsulu qənimətdən onların hərəsinə 100 dəvə göndərdi. Ki Məhəmməd sallallahu əleyhi və səlləmdən. Və onlar cemaat o o o o Qəbilələrin zəhməti çaşpaş qaldı. Bir-birinə dedilər ki, necə olur ki, biz dedi, Muhammədidir təhqir edirik, söyürük deyir. Ona qarşı gəlirik. Amma o bizə dəvələr göndərir. Allahu akbar. Və buna bir müddətdən sonra həmin 3 qəbilə İslamı qəbul etdi. Bir müddətdən sonra həmin 3 qəbilə İslamı qəbul etdi. Allahu Əkbər. Bu da göstərir ki, peyğəmbər sallallahu əleyhi və səlləmin nə, nə qədər sağlam düşünürdü, nə qədər düzgün düşünürdü. Və həmin adam, hansı ki, dedi ki, "Ey Məhəmməd, ədalətli ol." Cül Hüveysər adında bir adam idi. Və o Deməli Allah Rəsululu dedi ki Ola bilsin ki dedi onun dedi belindən elə bir qöyüm gələcəkdir ki onların qiraətləri, onların yəni Quran oxumaları, qiraətləri sizin qiraətinizdən çox olacaq. Onların qıldığı namaz Sizin namazlarınızdan çox olacaq. Yəni sahabelərə deyir, baxın. Sahabelərə deyir Allah Rəsulu. Onların tutduqları orucular sizin oruclarınızdan, oruclarınızdan çox olacaq. Lakin oq yaydan çıxdığı kimi dindən çıxacaqlar. Yəni sürətlə. Və Abdullah ibn Abbas hansı ki Ali ibn Abi Talib onu vəzifələndirdi həmin Harura deyilən kənddə o yəni olanlara gedib nəsəhət etməyi gəlir ora və onların olduğu məkana yaxınlaşdığı zaman deyir hamısı yerə oturmuşdular və Allahı zikr edirdilər. Arının deyr vızıltısı kimi, arıların deyr vızıltısı kimi bir səs yayılırdı ətrafa. O qədər ki Allahı zikr edirdilər. O qədər namaz qılırdılar ki dizləri, şalvallarının dizləri cırılırdı belə deşik açılırdı. O qədər onlar namaz qılırdılar. Bütün gündüzləri onlar oruç tuturdular. Yəni o dərəcədə imanlı idilər. Bütün günə Quran oxuyurdular. Ona görə Allah Rəsuluna nə dedi? Dedi, "Onların qiraətləri sizin qiraətinizdən çox olacaq. Qıldığıları namazlar çox olacaq. Tuttuqları orucular çox olacaq. Allahu Əkbər." Və Abdullah ibn Abbas gəlir və onlara nəsihət edir. Onların tələblərini dinliyir. Və 3 dənə əsas tələb irəli sürülürlər. Onlardan biri də o olur ki, yəni Əli ibn Əbi Talib eee Davmatul Cəndalda müqavilə imzalanarkən Adının əvvəlində qeyd olunan Əmir Əli Möminin kəlməsinin qarşı tərəf onu qəbul etməməsi səbəbindən silinməsinə razılıq verir. Razı olur yəni. Və buna qarşılıq olaraq da Abdullah ibn Abbas qeyd edir, deyir ki, bəs Xudeybiyyə sürhündə Əli ibn Əbi Talib idi yazan müqaviləni Müslümanlar tərəfindən və müqaviləni yazanda Allahın rəsulu Muhammed ilə Məkkə, Məkkəli Suheil er-Rumy arasında olan müqavilə belə bir belə bir başlıqla yazılırdı. Lakin qarşı tərəf Suheil adında Məkkəli Allahın rəsulu adının silinməsini istədi. Dedi ki, əgər Allahın rəsulu olaraq tanısaydıq, onda sizinlə savaşmazdıq. Allahu əkber. Və e, onlara bunu bəyan etdi və 2000 və ya 4000 nəfər tövbe etdi qayıtdı. Allahu akber. 2000 nəfər 2000 2000-dən 4000 nəfərə qədər. Yəni o o alimlər şahslar ki, ki onların sayını 6000 demişlər 6000 nəfər onların təsbitinə görə 2000 nəfər tövbə etdi qayıtdı. Həmin gün Abdullah ibn Abbas ilə birlikdə Hansı alimler, hansı tarih kitablarında ki onların sayı 12 min qeyd olunub, o kitablarda onların sayının tövbe edenlerin 4.000 nefer nöfər qayıtlığını qeyd etmişler. Katıl. Ve hatta onların başçısı, hatta onların başçısı İbnil Kavva adında bir nöfər idi. O da tövbe etdi, qayıtdı. Allahu Akbar. tövbə etdi və qayıtdı. Gəldilər və Əli ibn Əbi Talibdən özür etdilər və tövbə etdiklərini bəyan etdilər. Və bundan sonra o qalan kim, kimlər ki var idi, kimlər ki var idi, onlar tövbə etmədilər, qaldılar orada. Artıq Allah, de, deməli Əli ibn Əbi Talib onlarla savaşdı, Nəhrəvan döyüşü baş verdi. Nəhrəvan döyüşü baş verdi Nəhrəvan deyilən yerdə, məkanında. Orda döyüş oldu və onların ee 7-8 nəfərdən başqa ki, sayıları təxminən 4000 ilə 8000 nəfər arası qalmışdı. 4000 ilə 8000 nəfər arası qalmışdı. Onların hamısını qırdılar. 7-8 nəfər qaçıb canını qurtardı. Yəni oradan qaça bildilər 7-8 nəfər və onlar da olaydan sonra gizli fəaliyyətə keçdilər. Və başladılar mövqelərini gizlətməyə, gizləndilər və gizli olaraq başladılar özlərinə tərəfdar toplamağa. Və sonda da bütün bu olaylardan sonra deməli e, 40-cı il icrazatın 40-cı ili Ramazan ayında deməli Toparlandılar, gəldilər Məkkəyə Kəbənin yanına 3 nəfər. Onlar qərar verdilər ki, bəs eyni gündə 3 nəfər öldürülməlidir. Eyni gündə bəs Əli ibn Əbi Talib öldürülməlidir. Hansı ki, Kufədə idi. Muaviya öldürülməlidir. Hansı ki, Şamda idi. ve Amr ibn el As öldürülməlidir hansı ki Misirdə idi. Eyni gündə. Və geldiler gəldilər ki Ramazan ayının 17-sində süp namazında bu əməli icra etsinlər. Ramazan ayının 17 -si günü süp namazında bu üç nefer öldürülsün. Ve dediler ki bu üç nefer öldürülmeyene kadar biz öz planlarımızı hayata geçirebilmeyeceğiz. Allahu Akbar. Bak belensine bir karara var vardılar. Ramazan ayının evvelinde bu görüş teşkil olunmuştur. və Ramazan ayının 17-ci günü gəldiyi zaman elə oldu ki həm Muaviya Şamda, həm də Amr ibn el-As Misirdə həmin an xəstələndilər. Və bu da Allahın qədəridir, baxın. Həmin an xəstələndilər və həmin namaza çıxa bilmədilər. Həmin namaza gələ bilmədilər. Və onlar sağ qaldı. Onlar öldürülmədi. Amma Əli ibn Əbi Talib rəziyallahu anhu namaza gəldi və namazda zəhərlənmiş qılıncla Əbdurrahman bin Mulcim tərəfindən vuruldu, zərbə vuruldu. Yəni zəhərli qılıncla. Və Əli ibn Əbi Talib beləncinə 3 gün yaşadıqdan sonra Ramazan ayında vəfat etdi. Və bax beləncinə fitnələr vaqe oldu. Və əlbəttə ki, bu olay da müsəlmanlar arasında böyük bir hüznə böyük bir e, peşmançılığa səbəb oldu. Bax bu qədər müxtəşar. Yəni çox danışdıq. Elhamdülillah. Bax bu qədər, yəni Allah Subhanahu taala müsəlmanları islah etsin. Allah Subhanahu taala müsəlmanları birləşdirsin və bir əqidədə bir ə e, etiqad Quran və sünnə üzərində birləşsin. Amin. Və e, bütün ümmət bir olsun. Zaten Allahın istəyi budur və hər bir müsəlmanın da istəyi bu olmalıdır. Bu qədər. Əlbəttə ki, qardaş yazır ki, ağlatdın bizi qardaş. Hə, əlbəttə ki, bu olaylar bu olaylar Yəni çox belə təsir edicidir. Bu olaylar çox təsir edicidir. Elə olaylar baş vermişdir ki, adam onları oxuyanda, adam onları düşünəndə adamın tükləri biz-biz qalır. Və təsirlənir əlbəttə ki. Və əlbəttə belə şeylərin qeyd olunması insanda müəyyən infialə səbəb olur. Allah razı olsun. Həm bəyənənlərdən, həmçinin qulaq asanlardan, Allah kömək olsun. Bu qədər hələli. Axı. Bəlisən də, hə, elhamdullah. Hə. Bu qədər də axı. Bu qədər. Allah razı olsun. Oldu qardaş. Salamun alaykum və rahmetullah və bərəkətuh. Va alaykum assalam və rahmatullah və bərəkətuh. Hə, gerçəkdən çox təsirli oldu şey. أه. الحمد لله الحمد لله السلام عليكم ورحمة الله عليكم السلام ورحمة الله وبركاته